150 hektarı, yani üstün bağlamak yani mümkün deyil. İndi bunlar Pervane Türkiye'den gelip bu perler. Bunun bir tanesi 9 hektarı. Evvel birinci gelenler bir tanesi 6 hektarı muhafize edildi şaxtadan. Bu yeni gelenler 9 hektar. 15 tane perimiz var. Bundan per olmadı, bundan qabaq perimiz az idi. Ərazini tam muhafizə edə bilmirdik. Şaxtadan qismən zərər gördü. İndi hal-hazırda perimiz ərazimizə bəs eləyir. Perləri qoyursan, orada özün ayarlayırsan da minus 1'e. Minus 1'de işləsin, plus da sönsün. O minus 1'i gördü, özü avtomatik girir işe ve o kadar işleyir, plus 2 olan da sönür. Şaxta həmişə çökür de, ağaca çökür. Şaxtanı ağacın üzerine oturmağa koymuş. O vaxta kimi ki, 2 derece olana kimi özü avtomatik sönür. Onu istəyirsən sıfıra qoy. Yani, ama bizde W morku sortu var, o qış ayında olur. Qış ayında olur. Ona göre de biz o meyve vaxtı, həmin o W morku yetişen vaxtı biz onu koyuruq sıfıra, nola. Gerek biri görmesin. Biri görse çünkü ağaca bir şey eləməz ama məhsulu eləyər. Nektarındır. Əsasən limodur, mandalindir. Bizdə hal-hazırda indi bu dəqiqə 100-150 adam işləyir. Ama məhsul dərişi vaxtı 200-250, 300 nəfərə yaxın. 2 ildir, 3-cü ildir bu ölkə daxil olur satış. Yani gələcəkdə inşallah növbəti illərdə inşallah istəyirik ki Rusiya.